Salam, hörmətli tamaşaçılar. Ednews TV-nin qonağı iqtisadçı ekspert Erşad Əliyevdir. Salam Erşad müəllim, xoş gəlmisiniz. Xoş gününüz olsun Gülşah xanım. Erşad müəllim, qiymətlər qalxdı nəqliyyatda. Bunun səbəbi nə idi? Azad bazar münasibətləri hökm sürən bir iqtisadi şəraitdə. Bunu şərtləndirən təklif və tələbatdır. Birinci növbədə bazarda yaranan təklif və tələbat. Sosializm, sosial-iqtisadi formasiyasını fərqləndirən də məhz odur ki, biz iqtisadiyyatın tənzimlənməsində bazarı yönəldən iqtisadi olaylara önəm veririk. İnzibati amirlik idarəçiliyinə deyil. Tələbatın artması aidiyyatı məhsulların, istehsalın həcmi baxımından artmasını şərtləndirir. Yeni istehsal qurğularının cəlb edilməsi, yeni innovativ texnoloji proseslərin cəlb edilməsi, yeni insan resurslarının cəlb edilməsi məsrəflərlə müşahidə edilir. Bu məsrəflərin qarşılığının hansı gəlirlər sayəsində alınmasını da bazar nizamlayır. Bazar iqtisadiyyatı tənzimləyir. Biz hələ burjua cəmiyyətinə yetişməmişik. Biz deyə bilmərik ki, bizdə kapitalizm, sosial-iqtisadi formasiyası qurulub. Biz sosializm, sosial-iqtisadi formasiyasından kapitalizmə qayıtmaq üzrəyik. Qayıdışın özünün nəzəriyyəsi hazırlanmalıydı. Ki, bütün qayıdış boyu mərhələlər, hər mərhələyə təsadüf edə biləcək iqtisadi islahatlar, bu və yaxud digər bizim həyatdan qazandığımız yalnız təcrübəmizdən deyil, fərdi peşə hazırlığımızdan, onun yüksək səviyyəsindən deyil, o cümlədən elə bir vahid təsdiq edilmiş, elmi nəzəriyyədən qaynaqlanmış olaydı, irəli gəlmiş olaydı. Onda bizim təsadüf etdiyimiz uğursuzluqlarımızın sayı da az olardı. Bizim həyata keçirəcəyimiz və keçirməkdə olduğumuz iqtisadi islahatlarımızın da səmərəsi arzu olunan qədər yüksək olardı. Və əhatə baxımından iqtisadi islahatlarımız daha böyük iqtisadi problemlərin həllini öz çevrəsi ilə ərsiyə gətirmiş olardı, əhatə etmiş olardı. Sizin varmı elə bir layihəniz? Təbii, mən elə bir layihənin üzərində işləyirəm. Məhz istinad etdiyim kimi, deməli, monoqrafiya yönümlü bir yazının üzərində işləyirəm. Sosializmdən kapitalizmə qayıdışın iqtisadi nəzəriyyəsi. Azərbaycanda maaş minimum nə qədər olmalıdır bir vətəndaşın dolanışı üçün? Mən belə hesab edirəm ki, Azərbaycanda bir vətəndaşın orta səviyyədə həyat məsrəflərini qarşılaması üçün aylıq gəliri 1000 manatdan aşağı olmamalıdır. Bu günləri möhtərəm prezidentimizin sayəsində yeni sətirdən ərsiyə gətirdiyimiz, inkişafında olan, yüksəlişində olan Azərbaycan bir 20 il bundan, bir 30 il bundan öncə belə bir arzu olunan şəraitdə inkişaf yolunu ələ açmış olsaydı, mən sizə əmin edirəm ki, bu günləri Orta Azərbaycan vətəndaşının aylıq gəliri 5000 manatdan aşağı olmazdı. Biz bu günləri möhtərəm prezidentimizin ətrafında cəmləşməliyik. Bəli. Möhtərəm prezidentimizə olan inanmımızın, etiqadımızın, güvəncimizin qarşılığında hər birimiz çıxış etdiyimiz mövqeyi bizdən irəli gələrək Azərbaycan dövlət quruculuğuna töhfəmizi yetirməliyik. Ana övladlarını tərbiyə etməklə, ata ailəsinin qayğısına qalmaqla, vətəndaş hansı mövqedən çıxış etdiyindən asılı olmayaraq, öz bilik və qabiliyyətini, öz bacarıq və səriştəsini cəmiyyətin təhkim edildiyi mövqedən dolayısı ictimai quruculuğumuza, dövlət quruculuğumuza arda qoymadan yetirməklə və iqtisadçılarımız da
iqtisadi islahatların arzu olunan səviyyədə ərsəyə gəlməsi ilə. Haqlısınız. Bu günləri bizim niyə kənd təsərrüfatımızda kooperativ hərəkatı yaddan çıxıb qıraqda qalıb? Axı kooperativ hərəkatının aqrar sektorda təşəkkül tapmasının vacibliyini, önəmliyini ilk səsləndirən möhtərəm prezidentimiz oldu. 2004-2006-cı illərdə möhtərəm prezidentimizin bununla bağlı çıxışlarını nəzərinizdən keçirsəz yetər. Kooperativ hərəkatı 0,6, 0,8 və 1 hektar əlində yer almış bir çox kəndlilərimizi təşkilatlandırmış olur. Hüquqi şəxs formatında onların maliyyələşdirilməsini daha asan etmiş olur. Həmin maliyyə vəsaitlərinin, maliyyə resurslarının məqsədli sərf edilməsi üzərində dövlət nəzarətinin daha asan ərsəyə gələrək həyata keçirilməsinə zəmin yaratmış olur. Dövlət ağıllı şəhərciklər salmaqda başlanğıcını qoya bilər. Bir müddət iştirak edə bilər. Amma elə mexanizmlər yaranmalıdır ki, həmin mexanizmlər dövlət tərəfindən təməli qoyulan layihələrin davamını etsin. Onların davamlı və uzun perspektivdə durmadan səmərəsini artıraraq xeyrini cəmiyyətə yetirmiş olsun. Haqlısınız və Eyni bağça ilə yanaşı məktəb açıla bilər. Kooperativin təsisçilərinin övladları üçün kooperativə məxsus olan orta məktəb və hökumət dövlət büdcəsindən müəllimlərimizə verdiyi maaşdan fərqli olaraq 2 dəfə artıq öz gəlirləri sayəsində müəllimlərə maaş təklif edən kooperativ Azərbaycanın müxtəlif bölgələrindən öz məktəblərinə riyaziyyatçılarımızı, fizikaçılarımızı, kimya müəllimlərimizi elçi salmış olar. Qaydasın şahəli, kompleks inkişaf tərəfləri var, inkişaf istiqamətləri var. Onlar biri-biri ilə sıx qarşılıqlı təmasdadır. Həmən inkişaf istiqamətlərinin hansı sayda olması və nədən ibarət olduğunu iqtisadçılar həmən iqtisadi nəzəriyyədə bəlli edir. Və hər istiqamət üzrə hansı modellərdən, hansı mexanizmlərdən yararlana biləcəyini hökumətə, dövlət məmurlarına, iqtisadi nəzəriyyədən irəli gələrək iqtisadçı alimlərimiz bəlli edir. Heç bir vəclə dövlət quruculuğu, ictimai quruculuq dövlət məmurunun zənni üzərindən irəli gəlməməlidir. haqlısınız və Elşad müəllim, noyabr ayında COP29 keçiriləcək. Beynəlxalq bir tədbirdir. İqtisadiyyatımıza necə təsir eləyəcək? İqtisadiyyatımıza böyük təsir olacaq. Dövlətimizin imicinə böyük təsir olacaq. Azərbaycanın müasir inkişaf etmiş dövlətlərin sırasında arzu olunan sülh məkanı kimi bir daha tanınmasına zəmin yaratmış olacaq. İnnovativ texnologiyaların Azərbaycana ayaq açmasına zəmin yaratmış olacaq. Texnoloji bazalarımızın üzərindən haqqında danışdığımız məhsulların ərsəyə gəlməsinə, Azərbaycana bu sahəyə vəsait yatıracaq xarici tərəf müqavillərimizin maraq göstərməsinə, müqavilələrin bağlanmasına, Azərbaycana qoyulacaq kapitalın axımına yetərincə zəmin yaradacaq. Digər tərəfdən isə həmən beynəlxalq tədbir bu sahədə olan imkanlarla yanaşı, inkişaf perspektivləri ilə yanaşı mövcud problemləri də üzə çıxaracaq və həmən problemlərin həlli ilə bağlı maraqlı ölkələrin səylərini bir araya gətirəcək. İndi siz təsəvvürünüzə gətirirsiniz ki, biz həmin o yeni texnologiyalar sayəsində işləyib istehsal edəcəyimiz enerjinin dəyərini salyarkanın və dizelin dəyərindən 2 dəfə, 2,5 dəfə aşağı salmış olaq. Bir var inzibati amirlik üzərindən qiymətlərin qalxmasını və yaxud aşağı enməsini diktə edəsən. Bir də var iqtisadi şərait yaradasan, iqtisadi şərait əhalinin gəlirinin artmasına və əhalinin məsrəflərinin, o cümlədən qiymət artımının qarşısının alınmasına və qiymətlərin aşağı enməsinə iqtisadi zəmin yaratmış olur. Görün, bu qəbildən, bu sıradan olan tədbirlərin cəmiyyətimizə, hər birimizin həyatına daxil olacaq qədər nə kimi əhəmiyyəti var? Təşəkkür edirəm. Hörmətli tamaşaçılar, bugünkü qonağımız iqtisadçı ekspert Ərşad Əliyev idi.
Mən də Elşad Əliyev olaraq bir daha Gülşən xanım sizə dəvətinizə görə, gözəl müsahibənizə görə öz təşəkkürümü edir və bir daha iqtisadçı alimlərimizi verilişin sonunda bir araya gələrək Azərbaycan iqtisadi elminin qaynaqlarından yararlanan bilgilərini ortaya qoyaraq möhtərəm prezidentimizin öndə gedərək apardığı və uğurla həyata keçirdiyi iqtisadi islahatlar siyasətinə öz töhfələrini yetirmələrini arzu edirəm. Təşəkkür edirəm. Çox sağ olun. Siz də sağ olun.